Elmlər Akademiyasının akademik Ziya Bünyadov adına Şərqşünaslıq İnstitutunun təşkilatçılığı ilə Prezident İlham Əliyev qlobal düşüncəyə əsaslanan müstəqil siyasət mövzusunda elmi konfrans keçirilib. Tədbiri giriş sözü ilə açan Şərqşünaslıq İnstitutunun baş direktoru akademik Gövhər Baxşəliyeva Azərbaycanın əldə etdiyi iqtisadi uğurların, beynəlxalq əlaqələrin yüksək səviyyədə qurulmasının, ötən ilin payızında Vətən müharibəsində şanlı zəfərin əldə edilməsinin Prezident Ali Başkomandan İlham Əliyevin müdrik siyasəti sayəsində mümkün olduğunu bildirib. Akademik qeyd edib ki, bu qələbənin əldə edilməsində ölkə rəhbərinin uğurla həyata keçirdiyi xarici siyasətin mühüm rolu var. Dövlət başçımızın məqsəd yönlü xarici siyasəti nəticəsində Azərbaycanın beynəlxalq aləmdə nüfuzu artdı. Ölkəmiz söz sahibi olan qüdrətli dövlətə çevrildi. Bu mövqeyə çatmaqda Ulu Öndər Heydər Əliyevin və Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin xidmətləri əvəzsizdir. Daha sonra İnstitutun Mərkəzi Asiya Ölkələri Şöbəsinin müdiri, İqtisadiyyat üzrə elmlər doktoru Dünya Malı Vəliyev qlobal düşüncəli lider mövzusunda məruzə ilə çıxış edib, dövlət başçısı İlham Əliyevin məqsəd yönlü siyasəti nəticəsində Azərbaycanın inkişafının təmin olunduğunu söyləyib. İnstitutun Cənubi Azərbaycan şöbəsinin müdiri, tarix üzrə fəlsəfə doktoru Səməd Bayramzadə isə müstəqil Azərbaycanın diplomatiyası və şərq ölkələri ilə münasibətlər mövzusunda məruzəsində Azərbaycanın müstəqillik dövründə xarici siyasəti 3 mərhələdə təhlil edərək tarixi qələbəyə aparan yolu nəzərdən keçirib. Alim Azərbaycanın xarici siyasətində şərq istiqamətinin ölkəmizin diplomatik nailiyyətlərinin artmasında mühüm rola və yerə malik olduğunu bildirib. Yığıncaqda sözü gedən müəssisənin Şərq və Qərb şöbəsinin müdiri İlahiyyat üzrə fəlsəfə doktoru Məmməd Əli Babaşlı, Prezident İlham Əliyev və müasir çağırışlar baxımından Azərbaycançılıq ideologiyasının inkişaf istiqamətləri mövzusunda məruzəsində müasir Azərbaycançılıq ideologiyasının inkişafında onun Azərbaycan xalqının və dövlətçiliyinin vahid ideologiyası kimi yanaşmasında və təbliğ edilməsində Prezident İlham Əliyevin müstəsna rolu olduğunu qeyd edib. Müzakirələrdə AMİAN-ın Fəlsəfə və Sosiologiya İnstitutunun icraçı direktoru, tarix elmləri doktoru Eynula Mədətli konfransda edilən məruzələri yüksək qiymətləndirib. Anurə Hilalqızı, Hüseyin Bayramov, Fərid Həşimov, Elm TV.